Rusiyadan Türkiyə prezidenti Rəcəp Tayyip Ərdoğanın məktubuna reaksiya verilib. Rusiya Federasiya Şurasının sədri Valentina Matviyenko Ərdoğanın üzr xalxlıq məktubunu şərh edib. O deyib ki, bu məktub Ankara-Moskva münasibətlərinin düzəlməsi üçün təmin ola bilər. Üzr gecikmiş olsa da heç olmamasından daha yaxşıdır. Zaman içərisində qarşılıqlı əlaqələrimiz müəyyən neqativ təsirlərə məruz qaldı. Keçmişdəki inam itirildi. Yenə də bu məktub iki ölkə arasında bağların yenidən bərpası üçün əsas ola bilər. Matviyenkov Vladimir Putinin təyyarə böhranından sonra yaşanan vəziyyətin Rusiyanın türk xalqına olan dostluq duyğularına təsir etmədiyini deyib. Baş verən hadisənin fərqinə varılıb. Bunun çünündə məktubu ancaq müsbət qarşılaya bilərik deyə o bildirib.